8 noyabr zəfər günüdür. Birinci vitse prezident Mehriban Əliyeva rəsmi Instagram hesabında 8 noyabr zəfər günü ilə bağlı paylaşım edib. Paylaşımda deyilir: Əziz həmvətənlər, vətən müharibəsində əldə edilən şanlı qələbənin birinci il dönümü münasibətilə hər birinizi səmimi qəlbdən təbrik edirəm. Sözlə ifadə edə bilmədiyim, daxilimizdə, qəlbimizdə yaşayan hissləri bizə bəxş edən uca Tanrıya şükürlər olsun. Hər bir Azərbaycanlı bu qələbəni gözləyirdi. Hər bir Azərbaycanlı haqlı olaraq bu qələbə ilə fəxr edir. Müzəffər ordumuza, qəhrəman əskər və zabitlərimizə, mərd və qorxmaz, hər zaman sözünün sahibi olan prezidentimizə çox sağ olun deyirəm. Unudulmaz şəhidlərimizə Allah qəni-qəni rəhmət eləsin. Əyilməz iradəli, torpaq və ləyaqət uğrunda ölümə gedən övladlar böyütmüş ana və atalar qarşısında baş əyirəm. Azərbaycan xalqı, Azərbaycan vətəndaşı, gözün aydın, başın daim uca olsun. Biz əl-ələ verib çətin və şərəfli yolu birlikdə addımlayaraq qələbə zirvəsinə ucalmışıq. Qalib xalq kimi birliyimizi və müstəqil Azərbaycanımızı qorumaq bizim müqəddəs borcumuzdur. Uca Tanrı Azərbaycan xalqını və Azərbaycanı qorusun. Dərin hörmət və sevgilərlə sizin Mehriban. Füzuli bizim, Cebrail bizimdir, Zəngilan bizimdir, Qubadlı bizimdir, Ağdam bizimdir, Laçin bizimdir, Kəlbəcər bizimdir, Şuşa bizimdir, Qarabağ! Qarabağ!